Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Sel və ya su basmanın, leysanın, ildırımın, şaxta vurmanın, normadan artıq yağan qar yağıntılarının və kənd təsərrüfatı heyvanlarına münasibətdə kimyəvi maddələrin təsirindən zəhərlənmə nəticəsində ölüm risklərinin aqrar sığorta üzrə təminat verilən risklərin tərkibinə daxil edilməsi nəzərdə tutulur. Bununla bağlı Baş nazir Əli Əsədov Nazirlər Kabinetinin 2020-ci il 30 oktyabr tarixli 431 nömrəli qərarı ilə təsdiq edilmiş aqrar sığorta qaydalarında dəyişiklik edilməsi barədə qərar imzalanıb. Belə ki, müvafiq dəyişikliklə aqrar sığorta predmetləri üzrə təminat verilən risklərin tərkibi artırılmaqla aqrar sığorta sistemində əmək mənafeləri sığortalanan kənd təsərrüfatı məhsullarının istehsalçısı olan fiziki və ya hüquqi şəxslərin sayının artmasına imkan yaradacaqdır. Qərarda günəbaxan, soya, yonca, noxud, yaşıl noxud, alça, albalı, alma, armud, ciyələk, ərik, qavalı, kilas, heyva, xurma, nar, şaftalı, zeytun, badam, qoz, soğan, kələm, qarpız, yemiş, pomidor, sarımsaq, darı bitkilərinin, həmçinin xırda buynuzlu və ətlik istiqamətli iri buynuzlu heyvanların aqrar sığortanın predmetinin tərkibinə əlavə edilməsi nəzərdə tutulmuşdur. Belə ki, müvafiq dəyişikliklə kənd təsərrüfatı bitkiləri və bitkiçilik məhsulları üzrə sığortalanan bitkilərin sayının 14 növdən 41 növədək artırılmasına, kənd təsərrüfatı məqsədi ilə yetişdirilən heyvanlar üzrə isə yalnız südlü istiqamətli iri buynuzlu heyvanlar deyil, xırda buynuzlu və ətlik istiqamətli iri buynuzlu heyvanların da aqrar sığorta sistemi çərçivəsində sığortalanmasına imkan yaranacaqdır. Qərarın əsasən aqrar sığorta məhsulunun şərtlərində qeyd olunan əmsallar tətbiq edilərək intervallarda tarif dərəcələri müəyyən edilir.